Süreyya, hazırız mı? Süreyya, mən sənin doğma qardaşlarınla da bağlı xəbər verəcəm. Öncə sənə bir şey deyim ki, mən... Neysə, onları açıqlayacağım. Amma indi istəyirəm ki, o qəhraman şəxsi bura dəvət edin. O üzünü görmədiyi, məhəbbətini görmədiyi, ata üçün dəfələrlə ruhi-psixoloji dispanserə gedən, onları qoyun kənara, Ağdama gedib erməninin gözü altına, o hadisələrin ən gərgin anında qorxmadan onun məzarını cəsarət edib gecə ilə qazıb öz kəndinə gətirən o qəhraman qardaşı dəvət edirəm bura. Əli, buyur studiyaya. Mən onu alqışlarla istəyirəm qarşılayaq. O əsil qardaşdır, o əsil kişidir və bu sənin qardaşındır, Süreyya. Uşaqdır. Süreyya 13 yaşında qalıbdı. Süreyya çox böyük bir travma alıbdı. Süreyya 47 ildən sonra doğmaları ilə iz-izə gəlir. Süreyya bilmirdi ki, onun ögey qardaşı var. Amma o ögey deyil, Süreyya. O doğmadır sənə. Süreyya, o... Həqiqətən. Siz qəhrəmansınız. Çox sağ olun. Qoyun o bəzi qardaşlar var, bacıları atan, bacılara sahib çıxmayan, bütün ömrünü övladlarına həsr edən, ataları atan oğullar var. Baxıb səndən nümunə götürsünlər, qardaş. Çox sağ ol, minnətdarım sənə. Çox sağ ol, diqqətimə görə mənim bacımı qovuşdurdu, çoxdan biz axtarırdıq. Minnətdarım, çox sağ olun, mənim bacımsın sən. Süreyya, oxşuyurlar mı? O biri, gəl hələ doğma, sənin öz qardaşlarını, gəlin onlardan danışın. Tapışam. Yox, onu öz qardaşlarını deyirəm, öz qardaşını. Sən, o birinin psixoloji problemi var idi, bir qardaşın ölübdür. Mən sənin özünün doğmalarından danışıram. Böyük qardaşım rəhmətə gedib, tanıyırdı bunların namısı, qurban idadı. Qurban rəhmətə gedib, bacın hanı? Bacım rayondadır. Rayondadır. Qardaşım Polşada yaşayır, qardaşı, bir dənə mənbədəyəm. Bəs salam, indi bunu bitirdik. Deməli, bir qardaşı Əlinin... Can, Süreyya, ay Allah. Deyirəm, sınıqda ehtiyatda. Ay, deyirəm, sınıqda ehtiyatda. Uşaqdır, Süreyya. Həqiqətən uşaqdır. Süreyya, bax, gör necə bir qardaş sənə Allah nəsib edib. Qeyrətli, atasının məzarını orada qalmasın deyə gecə ilə cəsarət edib getmək, gecə qəbirsanlığa getmək. Həqiqətən, yəni bu bizə çox asan gələ bilər. Hər adam edə bilməz. Həqiqətən, hər adam edə bilməz. Bu, böyük bir cəsarət tələb edir. Amma Xoşqədəm xanım, mənə ən çox bu dediklərinizdən də çox mənə maraqlı gələn odur ki, o baş daşın üzərinə yazılıb oğullarından, yazmayıb, sırf öz adından.